İranda səfərdə olan Azərbaycan Respublikası Baş Nazirinin müavini qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Əli Həsənov noyabrın 24-də İmam Xomeyni İmdad Komitəsinin sədri Hüseyn Ənvəri ilə görüşüb. Baş nazirin müavini deyib ki, Azərbaycan və İran xalqları eyni dinə və mənəvi dəyərlərə malikdir. Bu amillər hər iki xalq arasında dostluq və qardaşlıq əlaqələrinin olmasını şərtləndirir. İmam Xomeyni İmdad Komitəsi ilə qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi arasında 20 illik əməkdaşlıq əlaqələrinin olduğunu bildirən Baş nazirin müavini komitənin Azərbaycandakı fəaliyyətini yüksək qiymətləndirib. Azərbaycan inkişafı, yeni iş yerlərinin açılması, ölkəmizin beynəlxalq tədbirlərə uğurla ev sahibliyi etməsi barədə də məlumat verən Əli Həsənov Hüseyn Ənvərini Bakıya dəvət edib. Dəvətə görə minnətdarlığını bildirən İmam Xomeyni İmdad Komitəsinin sədri Hüseyn Ənvəri deyib ki, İran ilə Azərbaycan arasında hər şeydən əvvəl dini və mənəvi əlaqələr mövcuddur. Biz qonşu və dost dövlət olaraq Azərbaycanın uğurlarına sevinirik. Söhbət zamanı qarşılıqlı əməkdaşlıq və təcrübə mübadiləsi haqqında fikir mübadiləsi aparılıb. Azərbaycan İrandakı səfiri Cavan Şıraxundov da görüşdə iştirak edib. Başnazir müavini Əli Həsənovun İrana səfəri davam edir. Aygün Həsənova, Rabil Kətənov, Arzu Nuruşzadə, Azərtac, Tehran.